ayının axırlarında ölkəmizdə taxıl biçini başlayacaq. Bu il 289.035 hektar buğda olmaqla 973.749 hektar taxıl sahəsi biçiləcək. Hava əlverişli keçdiyindən və becərmə agrotexniki qaydalara uyğun aparıldığından bu il bol taxıl gözlənilir. Amma əsas məsələ taxılın vaxtında və itkisiz yığımına nail olmaqdır. Ona görə də indidən hazırlığa başlanılıb. Biçində istifadə olunacaq texnikalar təmir edilərək sazlanır. Eləcə də fermerlər və mexanizatorlar arasında maarifləndirmə işi də aparılır. Sabirabadda keçirilən tədbirdə bu il zəmilərə ümumilikdə 1700-dən çox taxıl biçən kombaynın çıxarılacağı barədə məlumat verilib. Həmin texnikaların 700-dən çoxu Agrolizing Açıq Səhmdar Cəmiyyətinə məxsusdur. Bu texnikalarla əvvəlcə sahəsi az olan zəmilər biçiləcək, sonra iri təsərrüfatlarda biçin başlanılacaq. Biçinə qədər torpaq sahələri olan fermerlərimiz növbəliyin yazılması üçün, növbəliyin sıralamanın düzgün təyin olunması üçün yaşadığı rayonlar üzrə ərazi inzibati icra nümayəndələrinə və yaxud da ki, bələdiyyələrə müraciət etsinlər. Deməli, biz mövcud dislokasiya əsasən planlaşdırırıq ki, yerlərdə növbəliyin və sıralamanın həyata keçirilməsində bələdiyyə və icra nümayəndələrini bu işə cəlb edək. Növbəli sistemi də pozulmadığı təqdirdə ötən ildəki kimi biçini çox operativ və tam məhsul itkisiz həyata keçirməyi planlaşdırırıq. Və sonda sabah olan